Türk dünyasını quru dəhlizlə ilə birləşdirəcək Zəngəzur xəttri rəsmi olaraq fəaliyyətə başlayır. Xəttin Zəngəzurdan keçən 37 kilometrlik hissəsində problem yaradan İrvan gerilçəklərinə sərhəddin müəyyən edilməsi ilə dəhlizin açılmasının qəbul edib Turan yol adlandırılan 165 kilometrlik dəhliz may ayında istifadəyə veriləcək. Magistral yolun açılışından sonra dəmir yolda inşa olunacaq. Bu barədə Türkiyə qəzeti məlumat yayıb. Qəzətin verdiyi məlumatı əsasən Azərbaycanın təhlükəsizlik mənbələri Dəhlizlə bağlı qərarın 11 bənddən ibarət 10 Noyabr bəyanatnaməsində yer aldığı, amma İrəvanın bir il ərzində prosesi sabotaj etdiyini bildirib. Atəşkəs danışıqlarında Zəngəzur dəhlizi də müzakirə bəndləri arasında yer alıb. Onlar xəttin açılmasını rəsmiən qəbul ediblər. Lazım olan yolun seçilməsi və infrastrukturun qurulması ilə dəhliz may ayında açılacaq deyə Türkiyə qəzeti bildirib. Nəşir qeyd edib ki, Ermənistan tərəfi Zəngəzurdan keçən yol və sərhədlərin təqdiləşdirilməsi üçün komissiyanın yaradılması qərarını rəsmi olaraq qəbul edib. Zəngəzurun 37 kilometrlik hissəsində təhlükəsizliyi rus hərbiisləri təmin edəcək. Qəzet vurğulayıb ki, Yerevanın Zəngəzurda gömrük məntəqəsi yaradılması ilə bağlı təcridli tələbi Azərbaycan tərəfindən rədd olunub.